Xəbər portalı olaraq bugünkü sorğumuz onlayn imtahanın mənfi və müsbət cəhətləri haqqındadır. Görək bu mövzuda tələbələrin fikri necədir? Qəmbərov İslam Azərbaycan Texniki Universitetinin Metallurgiya və Materialşünaslı fakültəsində ekoloji mühəndisliyi ixtisasını təhsil alıram. Bizdə imtahanlar test formasını keçirilir. Hər il, yəni maksimum 500 test olur. Bu il isə pandemi ilə əlaqədar olaraq bizdə imtahanlar onlayn şəkildə şifahi formada keçirilir. Hər fəndə 25 sual verilir və tələbələr 25 sualdan istədikləri 5 sualı seçib imtahanda cavab verə bilərlər. Yəni ki, bizdə tələbələrə maksimum güzəşt olunacaq. Yəni güzəşt olunub da, yəni ki, biz xarici dilində imtahan vermişik, biz maksimum bal verilir. Yəni onlayn imtahandan razısınız? Onlayn imtahandan razıyam, amma ki, dərslərin onlayn şəkildə keçirilməsi o qədər şəffaf deyil, yəni tələbələr çox şey öyrənə bilmir. Ad, familiya? Arzu Abbasova. Deməli, Azərbaycan Memarlıq və İnşaat Universitetinin tələbəsi. Mövcud vəziyyətlə yaranan haldan, yəni pandemiya dövründə bütün deməli dünya ölkələrinə öz təsirini verdiyi kimi, problemlərin yaratdığı kimi bizim də təhsil mövqeyimizdə bir çox problemləri yaratdı. Yəni belə ki, öz deməli əyani təhsil alırıq biz. Yəni auditoriyadan uzaqlaşdıq. Yəni bu isə imtahan prosesimizi isə əyani formada, yəni bu semestrin sessiyasında inşallah ki onlayn formada verəcək və bu bizim üçün sevindirici haldır o baxımdan ki, yəni ən azından kursda qalmayacağıq, imtahan prosesimiz gedəcək lazımi qaydada və giriş balları da rəhbərlik tərəfindən deməli tənzimlənir və digər sahələrdə də inşallah ki bu pandemiya dövründə problemlər öz həllini tapacaq və ən əsası da yəni sentyabrdan inşallah ki ümid edirik ki bütün tələbələr üçün yəni hər tələbə öz təhsilin universitetdə istənilən səviyyədə davam etdirəcək. Ağayev Samir, Azərbaycan Texniki Universitetində oxuyuram. Onlayn imtahan haqqında onu deyə bilərəm ki, müsbət cəhətləri məsələn şagirdlərə odur ki, məsələn çox şagird kəsir imtahan qorxurdu. Məsələn, müsbət cəhətləri şagirdlər asanlıqla imtahandan keçə bilirlər. Yəni bu zamanda, yəni koronavirusa görə indi onlayn oldu imtahanlar. Ona görə şagirdlər asanlıqla keçə bilirlər. Mənfi cəhətləri də odur ki, biraz zəif olur təhsil. Həm məsələn heç nə bilməyən bir uşaq rahat qiymət alır. Hətta dərsə girməyən bir uşaq 34 bal məsələn qiymət alır. Amma halbuki o əgər universitet olsaydı və imtahanlar onlayn olmasaydı, o uşaq yəni kəsiləcəkdi bəlkə də. Amma halbuki kəsilmədi. Və mənfi cəhətləri də odur. Əzizova Ceyran, Memarlıq və İnşaat Universitetinin tələbəsi. Məlum olduğu kimi pandemiya dövründəyik və hər kəsə bu müəyyən qədər çətinliklər yaradıb və hətta yaratmağa da davam edir. Və bundan başqa demək istəyirəm ki, məlum olduğu kimi hər bir tələbə onlayn imtahan verəcək. Bunun əlbəttə çətinliklər də var, çünki məlum olduğu kimi biz öyrəşmişdik ki, auditoriyada dərs danışaq, hətta müəllimlərdən dərs alaq və onlarla ünsiyyətdə olaraq deməli öz qiymətlərimizi yüksəldək. Çətinliyi ondan ibarətdir ki, biz buna öyrəşməmişik, ilk dəfədir. Biz belə bir təhsildə belə bir şey edəcəyik. Amma çox sağ olsun rəhbərliyimizdə bizə müəyyən güzəştlər etdi. Ümid edirik ki, bu yaxşı da nəticələnəcək.